Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın Fransadakı səfirliyinin inzibati binasına radikal erməni qrup üzvlərinin hücum etməsi faktı ilə bağlı cinayət işi başlanılıb. Bu barədə Azərbaycan Baş Prokurorluğunun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, sentyabrın 18-də bir çox yerli və xarici media resurslarında Azərbaycanın Fransadakı səfirliyinin inzibati binasına bir neçə radikal erməni qrup üzvünün zorla daxil olmağa cəhd etmələrini əks etdirən video görüntülər yayılmışdı. Qeyd edilən faktla bağlı dərhal başlanılmış ilkin araşdırmalarla şəxsiyyətləri məlum olmayan qabaqca əlbir olan bir qrup radikal dəstənin beynəlxalq münasibətləri gərginləşdirmək və müharibəyə təhrikçilik məqsədi ilə beynəlxalq müdafiədən istifadə edən şəxslərə, o cümlədən diplomatik agentlərə yönəlmiş cinayətlərin qarşısının alınması və cəzalandırılması haqqında 14 dekabr 1973-cü il tarixli beynəlxalq konvensiyanın tələblərinə zidd olaraq 18 sentyabr 2022-ci il tarixdə Azərbaycanın Fransadakı səfirliyinin inzibati binasına zorla daxil olmağa cəhd etmələrinə, əllərindəki silah qismində istifadə etdikləri əşyalarla inzibati binaya və ətraf əraziyə maddi ziyan vurmalarına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Baş Prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 12.3, 102, 12.2, 186.1-ci maddələri ilə cinayət işi başlanılmaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Baş Prokurorluq tərəfindən həmin cinayət işi üzrə istintaqın Fransanın adiyyatı orqanları ilə birgə əməkdaşlıq çərçivəsində aparılması üçün hüquqi yardım haqqında vəsadətlə müraciət edilib. Cinayət işi üzrə beynəlxalq norma və prinsiplərə uyğun olaraq hər tərəfli, tam və obyektiv istintaq aparılmaqla təqsirkar şəxslərin dairəsinin müəyyən edilməsi və cinayət məsuliyyətinə cəlb edilmələri istiqamətində zəruri tədbirlər görülür deyə məlumat da qeyd olunub. Bundan əlavə, Xarici İşlər Nazirliyi ermənilərin səfirliklərimizə hücumlarına münasibət bildirib. Son günlərdə Azərbaycanın xarici ölkələrdəki diplomatik nümayəndəliklərinin binalarına qarşı bu ölkədəki erməni icmaları tərəfindən hücumlar törədilməsi ciddi narahatlıq doğurur. Radikal erməni qruplarının cinayətkar hərəkətlərini qətiyyətlə pisləyirik və müvafiq ölkələrdə bu cür təxribatların qarşısının alınmasına cavabdeh olan qurumların öz vəzifələrinə məsuliyyətlə yanaşmasını gözləyirik. Azərbaycan tərəfi radikal erməni qüvvələrinin törətdiyi vandalizm aktlarının adiyyatı dövlətlərin hüquq mühafizə orqanları tərəfindən araşdırılmasını və bu cinayətləri törədənlərin hərəkətlərinə hüquqi qiymət verilməsini tələb edir. Xatırladırıq ki, diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyasına uyğun olaraq diplomatik nümayəndəliyi hər cür hücumlardan və zərər vurulmasından qorumaq və nümayəndəliyin sakitliyinin pozulmasının və ya şərəfinin təhqir olunmasının qarşısını almaq üçün lazımi tədbirlər görmək yerləşmə dövlətinin xüsusi vəzifəsidir deyə məlumat da qeyd olunub. Erməni təxribatçılarının Fransadakı səfirliyimizə hücumu zamanı lentə alınmış görüntülər diqqət çəkib. Görüntülərdə səfirliyin adı məlum olmayan əməkdaşının erməni təxribatçıları ilə təkbaşına mübarizə apardığı əks olunub. Söz gedən videonu təqdim edirik. Sosial şəbəkələrdə Azərbaycan hərbçilərinin Bala Göyçə gölünün ətrafında çəkilmiş kadrlar yayılıb. Söz gedən kadrları sizə təqdim edirik. 30 ildən sonra Bala Seybanda, Bala Göyçə. Bəli, 30 ildən sonra axır ki Bala Seybanda gördük. Şəhid qanlarından alın tərinlə. Qeyd edək ki, Azərbaycan Respublikası Müdafiə Nazirliyi sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törətməsi barədə məlumat yayıb. Təxribatların qarşısının alınması üçün ordumuz cavab tədbirləri görüb. Nəticədə bir sıra yüksəkliklər ələ keçirilib. Hər iki tərəfin itkiləri var.
Bu ay Ermənistan Silahlı Qüvvələrinin təxribatı nəticəsində şəhid olmuş Azərbaycan hərbçilərinin banklara olan bütün növ kredit öhdəlikləri və onlara hesablanmış faizlər silinib. Bu barədə Azərbaycan Banklar Asosiasiyası İctimai Birliyi məlumat yayıb. Məlumata görə bu məsələ qurumun rəyasət heyətinin sentyabrın 16-sında keçirilmiş geniş tərkibdə iclasında müzakirə edilib. İclasda borcların silinməsi məsələsi yekdilliyi ilə təsdiq edilib. ABA üzvləri bir daha Azərbaycan Bank icmasının hər zaman olduğu kimi prezidentin tapşırıqlarını və Azərbaycan Mərkəzi Bankının tövsiyələrini rəhbər tutaraq şəhid ailələri və qazilərimizə, eləcə də vətənimizin düşməndən azad edilməsində iştirak edən hərbçilərimizə münasibətdə həssaslıq nümayiş etdirməyə davam edəcəklərini, işğaldan azad edilmiş torpaqlarımızda müasir bank maliyyə infrastrukturunun qurulmasında bütün resursları ilə iştirak etməyə hazır olduqlarını bildiriblər deyə məlumatda qeyd olunub. Bildirək ki, Azərbaycan Banklar Asosiasiyası 1990-cı ildə kommersiya bankları təsis edib. Əsas məqsəd üzv təşkilatçıları təmsil etmək, onların müxtəlif növ işgüzar xidmətləri olan ehtiyaclarının ödənilməsinə dəstək göstərmək və fəaliyyətlərini əlaqələndirməkdən ibarətdir. Hazırda 26 bank və 5 qeyri-rəsmi bank təşkilatı ABA-nın üzvüdür. Sumqayıtda məktəb direktorunun müəllimlərdən pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb. Hadisə Sumqayıt şəhər 32 saylı orta məktəbdə baş verib. Orta məktəbin direktoru İbrahimova İsmira Famil qızı sentyabrın 14-də müəllimlər üçün yaratdığı WhatsApp qrupuna səs ataraq hər müəllimdən 50 manat pul tələb edib. İddia olunur ki, direktor bu pulu orta məktəbin təmiri bəhanəsi ilə tələb edib. Direktor səs yazısında həmçinin müəllimləri əmək haqlarından da pul tutulacağı ilə bağlı hədələyib. Bildirilir ki, güya müəllimlərin hər birindən tələb olunan 50 manat məktəbin təmirinə xərclənəcək. Abşeron Xızı Regional Təhsil İdarəsindən məsələ ilə bağlı bildirilir ki, hazırda araşdırma aparılır. Araşdırmanın yekun nəticəsi ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Bundan əlavə, direktorun müəllimlərdən pul tələb etməsi barədə yayılmış səs yazısı ilə bağlı prokurorluq orqanları tərəfindən də araşdırma aparılır. Hörmətli müəllimlər, sabah hamı bir nəfər kimi işdə olur və təcili məktəbin, yəni uçuq sökük yerlərini 4-5 gün ərzində təmir eləməliyik. Ona görə sabah hamı bir nəfər kimi 50 manat pul gətirir və şüşələr sınıqda salınacaq, dəhlizlərə biraz əl gəzirmək 4 gündə. Usta haqqı onlar hamısı, yəni ancaq çatdıracaq, artıq qalsa bir balaca da jalüzlərə, yəni mərkəzi yerlərdə jalüzlərə, yəni jalüzlərin təmirinə diqqət yetiriləcək. Bakının Sabunçu rayonunda 2 yaşlı uşağı uğurlamaqda ittiham olunan Gültəkin Muradovanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əhməd Quliyevin sədrliyi ilə keçirilən iclasda sərbəst ifadə verən Gültəkin Muradova ona qarşı irəli sürülən ittihamları qəbul etməyib. O, 2 yaşlı Məhəmməd Şəxəliyevi atasından 3000 manata aldığını deyib. O uşaqlara yazığım gəlirdi. Soyuq havada ayaqyalın gəzirdilər. Heç kim onlara baxmırdı. Məhəmmədi aparmaqda məqsədim onun qayğısına qalmaq idi. Mən uşağı gizli yolla aparmamışam. Həmin vaxt ailənin digər üzvləri də evdə olub. Mən uşağı oğurlamamışam. Atası Elgün Nəsirov onu mənə 3000 manata satıb, deyə o bildirib. Qeyd edək ki, ittihamda göstərilib ki, təqsirləndirilən Gültəkin Muradova qeyri-rəsmi nigahda olduğu şəxslə birgə Sabunçu rayonu Kürdəxanı qəsəbəsində yaşayıb. O, övlad sahibi olmadığına görə kiminsə uşağını götürüb saxlamaq istəyib. Bu məqsədlə qəsəbədə yerləşən yaşayış massivlərini gəzib. Oğurlamaq üçün uşaq axtardığı vaxt özünü az təminatlı ailələrə yardım edən şəxs kimi göstərib. Hadisə baş verən gün Gültəkin Muradova yenidən həmin evə gedib və uşağın anasının, eləcə də onun qeyri-rəsmi nigahda yaşadığı şəxsin evdə olmadığını görüb. Həmin vaxt az yaşlı Məhəmməd Şıxəliyev bacısı Firuzənin yanında olub. İttiham olunan şəxs uşağı aparan zaman az yaşlının bacısı ona etiraz edib. Məhəmmədə şirniyyat alıb geri gətirəcəyini deyib. Təqsirləndirilən şəxs bir neçə gün sonra saxlanılıb. Az yaşlı isə aidiyyatı üzrə təhvil verilib. Gültəkin Muradova barəsində Cinayət Məcəlləsinin 144 adam oğurluğu maddəsi ilə ittiham elan olunub. Barəsində həbs qəti imkan tədbiri seçilib. Az yaşlı tapılandan sonra Daxili İşlər Nazirliyinin mətbuat xidməti uşağın atası Elgin Nəsirovun da saxlanılması barədə məlumat yayıb. Məlumatda onun bu işdə iştirakının ehtimal olunduğu qeyd olunaraq araşdırma başlanıldığı bildirilmişdi. Həmçinin Gültəkin Muradova ilə qeyri-rəsmi nigahda yaşayan Şamil Əliyevin də saxlanıldığı açıqlanıb. Hazırda yalnız təqsirləndirilən şəxs qismində Gültəkin Muradova məhkəmə qarşısına çıxarılıb.
Milli Məclisin deputatı Siyavuş Novruzovun qolusunu bu barədə deputat özü məlumat verib. Onun sözlərinə görə xoşa gəlməz hadisə ilə idman edərkən üzləşib. Təxminən 10 gün əvvəl turnikdə dartınan zaman qolum sındı. İndi yaxşıyam, gipsə qoyuldu və müalicələr gedir. Ciddi bir şey yoxdur. Müalicədə irəliləyiş var deyə Novruzov əlavə edib. İranda hicablı düzgün geyinmədiyi üçün polis tərəfindən saxlanıldıqdan sonra dünyasını dəyişən 22 yaşlı Məhsə Əmininin dəfnindən sonra ölkənin qərbində etiraz aksiyası başlayıb. Polis aksiyanı dağıtmaq üçün gözyaşardıcı qazdan istifadə edib. 22 yaşlı qızın ölümünü İran rəsmiləri ürək problemləri ilə əlaqələndiriblər. Hadisə şahidlərinin sözlərinə görə isə qız əxlaq polisləri tərəfindən döyüldükdən sonra dünyasını dəyişib. Məhsə Əmin ailəsi ilə birlikdə İranın qərbindəki Kürdistan əyalətindən paytaxt Tehrana qohumlarını ziyaret etmək üçün səfər edərkən ölkənin qadın geyimi ilə bağlı qaydalarına əməl etmədiyi üçün həbs olunub. Şahidlər Məhsə Əminin polis mikroavtobusunda döyüldüyünü bildiriblər. Həbs olunduqdan bir neçə saat sonra Əminin ailəsinə onun xəstəxanaya aparıldığı barədə məlumat verilib. Onun fotoları xəstəxana çarpayısında koma vəziyyətində başında sarğı və süni nəfəs borusu taxılmış formada sosial mediada yayılıb. Bundan sonra İranlı qadınlar məhrumla həmrəylik əlaməti olaraq başörtü çıxarıb, bəziləri yandırıb, bəziləri isə havaya atıblar. Qeyd edək ki, İranda hicabı çıxartmaq qanunla qadağan edilib. Sentyabrın 16-sı Səmərqənddə Türkiyə və Rusiya prezidentləri Rəcəb Tayyib Ərdoğanla Vladimir Putin arasında görüş keçirilib. Görüşdən əvvəl Türkiyə prezidentinin sözçüsü İbrahim Kalının Rusiya nümayəndə heyətinin üzvləri ilə səmimi görüşü Putinin diqqətindən qaçmayıb. Belə ki, Vladimir Putin Kalının salamlaşmasını təqlid edib. Bu an isə kameralardan yayınmayıb və görüntülər sosial mediada böyük maraqla qarşılanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən dəyişkən buludlu, yağmursuz keçəcək. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23, gündüz 27-30 dərəcə, Bakıda gecə 21-23, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz yüksək dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 30-35 dərəcə, dağlarda gecə 9-14, gündüz 14-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.